Bakı Metropoliteninin keçmiş rəisi, Yeni Azərbaycan Partiyasının Yasamal Rayon Təşkilatının sədri Tağı Əhmədov, sabiq MTN rəhbəri Eldar Mahmudov və MTN məmuru Akif Çovdarovla bağlı sensasiyon məqamları açıqlayıb. Eldar Mahmudov o qədər yağlanmışdı ki, ətrafındakıların da gözü heç nəyi görmürdü. Buna görə də hər bir adam nəzarətdə saxlanmalıdır. Bu yaxınlarda Çində 100 məmuru güllələyiblər. Niyə? Çünki o qədər azğınlaşmışdılar ki, dövlətin qoyduğu qanunlara tabi olmurdular. Allah rəhmət eləsin Ulu Öndərə, güllələnməni ləğv elədi. Əgər eləməsəydi, indiki o müxalifətdə olanlar ki var, Əli Kərimli, İsa Qəmbər, İskəndər Həmidov, Rəhim Qaziyev, Ələkram Hümbətov, hamısı çoxdan güllələnmişdi. Heydər Əliyevin gözəl bir kəlamı var idi. Deyirdi, mən Allah deyiləm və bəndə yaratmamışam ki, onların ölümünə hökum verim. Amma Heydər Əliyevdən qabaq 9 nəfər İsa Qəmbərin vaxtında güllələndi. Ona görə də mən deyəndə ki, Heydər Əliyev əsl peyğəmbərdir, bu boşuna deyil. Baxmayaraq ki, 16 il metropolitenin rəisi olmuşdum. Metro da onun kurasiyasında idi. Amma heç vaxt onu görməmişdim. Mənə sifariş göndərəndə dedim ki, mən heç kəsə rüşvət vermək niyyətində deyiləm. Demişdi ki, bir dənə də maşın alsın. Əlbəttə, mənim üçün maşın almaq elə böyük bir iş deyildi. Sonradan isə 3 milyon tələb olundu. Mən də bunu açıq şəkildə elan etdim. Məhkəmədə də dedim, sübut etdim. Bu Çovdarovun işi deyildi. Eldar Mahmudovun göstərişi ilə olan işidir. Tağı Əhmədov 3 milyon pulu ödəməsinin səbəbini isə bu cür izah edib. Oğluma böhtən atmaq istəyirdi. Oğlumunsa həmin vaxt ürəyinə 3 dənə stent qoyulmuşdu. Mənim oğlum prezidentin sərəncamı ilə hakim təyin olunmuşdu. Ona nə Mahmudovun, nə də Çovdarovun gücü çatmazdı nəsə etməyə. Amma mən ata olaraq hiss edirdim ki, əgər onu çağırıb danışdırmaq istəsələr, ürəyi tutar, ölə bilər. Ona görə də 3 milyonu elə bil ki, qurban vermişdim. Yoxsa Eldar kim idi ki, mən Eldara yaxud da Çovdarova pul verim? Statın sonu. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.